Deməli dostlar, WH questions var. WH sualları. Ümumiyyətlə, ingilis dilində suallar iki formaya ayrılır. Biri hə, yox suallarıdır, yes, no questions deyirlər. Bir də sual əvəzliyi ilə düzələn suallar var. Bunlar nədir? Yes, no questionlar odur ki, adı da üstündədir. Bu sualı versəm sizə, siz ya hə deyə bilərsiniz, ya da yox deyə bilərsiniz. Amma sual əvəzliyi ilə sual versəm, siz hə ya da yox desəz, çox məntiqsiz alınar. Məsələn, deyirəm ki, yaxşısan, siz deyə bilərsiniz hə, ya da deyə bilərsiniz yox. Bir də var deyəcəm ki, necəsən? Buna hə desəz çox məntiqsiz olar da, düzdür? Bax, bu artıq sual əvəzliyi ilə düzələn suallardır. Çox rahatdır. Necədir? Deməli, baxın. WH sualları, məsələn, who, when, where, why, which, what və bir də how var, hansı ki WH-dən biraz fərqlidir. Yəni, elə başlamır ən azından. Deməli, baxın, kim, nə vaxt, hara, nə üçün, hansı, nə və necə suallarıdır. İndi baxın, biz dedik ki, iki formada sual var da. Bir var yes, no questions, hə, yox sualları, bir də bunlarla düzələn suallar var. Biz bunlarla düzələn sualları düzəltmək üçün birinci əvvəlki mərhələdən keçməliyik, əgər düzgün quruluşlu bir sual istəyirsinizsə. Məsələn, deyirik ki, bax, you are good. Sən yaxşısan. Bu təsdiqdə bir cümlədir. Biz əgər necəsən deyə bir sual düzəltmək üçün birinci bunu yes no question'a çevirməliyik. Yəni hə yox sualına çevirməliyik. Are var burada. Keçiririk qabağa. Olur are you good? Yəni yaxşısan? Hə ya da yox ola bilər. Və good-a da sual versək, yaxşı, necə? How? O da gələcək ən qabağa. Olacaq how are you? Baxın. Bu indi bir son 30 saniyədə danışdığım struktur ki var ha. İngilis dilində indidən tutun advanced səviyyəyə qədər bütün suallar bax belə düzəlir. Yes no question düzəldirsiniz. Sonra nəyə sual verəcəksinizsə onu ən əvvələ keçirirsiniz və bu şəkildə sualı vermiş olursunuz. Deməli, məsələn deyirsiniz ki you are teacher. Okay, you are a teacher. Burada yes no question düzəltmək üçün sən müəllimsən, necə olar? Are you a teacher? Bir də deyirəm ki, sən kimsən? Who are you? Okay. Deyirəm ki, sən hər gün məktəbə gedirsən. You go to school every day. Deyirəm ki, yes no question'da. Sən hər gün məktəbə gedirsən. Do you go to school every day? Do ilə düzəlir. Niyə? Çünki indiki sadə zamandadır. Go var orada, ona görə do gəlir. Və nə vaxt məktəbə gedirsən? When do you go to school? Məsələn, nə vaxt məktəbə gedirsən? Burada başqa suallar var bunlardan. Təbii ki, məsələn, how often var. Nə qədər tez-tez gedirsən? Yəni, həftədə neçə dəfə gedirsən? Ya da həmişəmi gedirsən, tez-tez mi gedirsən və s. deyə suallar var. How often do you go? When do you go? Where do you go? Hara gedirsən? Why do you go? Niyə gedirsən? How do you go? Necə gedirsən? When dedik, which do you go olmaz. Necə, hansı gedirsən, biraz qəribə olardı təbii ki. Ya da ki, məsələn, to be ilə olan bir cümlə deyək. This is interesting. Deyirəm ki, bu maraqlıdır. Məsələn, burada artıq which istifadə edə bilərik. Which is interesting? Hansı maraqlıdır? Ya da deyə bilərəm who is interesting? Kim maraqlıdır? Yəni, 3 dənə adam var, biri ondan maraqlıdır. Deyirəm, hansı daha maraqlıdır bu adamların? Hansı əyləncəlidir? Kimi. Biraz məntiqsiz olmuş ola bilər ifadələr, cümlələr, amma əsas ki, strukturu düzgün şəkildə başa düşək və düzgün şəkildə praktik eləyə bilək. Bunlar haqqında çox danışacaq bir şey yoxdur. Növbəti mövzuda görüşərik. Sual vermək, ümumiyyətlə bilirsiniz də,
olmazsa olmazdır. Harasa getsək, yəni biri ilə dialoqa başlamaq üçün mütləq şəkildə sual verməliyik. Ona görə sualları hətta mən təklif eləyərdim ki, vacibliyini başa düşüb daha çox hətta bizim buradakı materiallardan da çox araşdırasınız, öyrənəsiniz, özünüzdən suallar düzəldəsiniz. Burada verilən tapşırıq 1-dirsə siz 5 dənəsini yazasınız. Çünki yazmaq daha çox insana kömək eləyir ki, daha çox düşünüb öz bacarıqlarını ortaya qoysun. Belə, növbəti mövzuda görüşərik. Özünüzə yaxşı baxın.